Kürdəmirdə yol qəzası baş verib. Hadisə Bakı-Qazax yolunun rayonun Muğanlı kəndindən keçən hissəsində qeydə alınıb. Mitsubishi markalı avtomaşının sürücüsü 47 yaşlı Ceyhun Quliyev Kürdəmir istiqamətində hərəkətdə olarkən qəfildən idarəetməni itirib. Nəticədə avtomobil yoldan çıxaraq aşıb. Hadisə zamanı sürücü müxtəlif dərəcəli bədən xəsarətləri alıb. O, Kürdəmir rayon mərkəzi xəstəxanasına aparılıb, faktla bağlı araşdırma aparılır.